Ruhani parlamentdə çıxışında 1397-ci ilin büdcəsini işsizliyin, yoxsulluğun aradan qaldırılması və ədalətin yaradılmasını təmin edəcək büdcə adlandırıb və seçki kampaniyası zamanı verdiyi vədlərini özündə əks etdirdiyini vurğulayıb. İran prezidenti bildirib ki, xalqın rifahını yaxşılaşdırmaq üçün ilk dəfə büdcədə sosial təminat sisteminin geniş formada tətbiqi əksini tapıb. Həsən Ruhani gələn il neft gəlirlərinin 20% deyil, 32%-nin ehtiyat valyuta fonduna toplanacağını da nəzərə çatdırıb. Qeyd edək ki, İranın 1397-ci il üçün dövlət büdcəsi layihəsində ötən ilin büdcəsi ilə müqayisədə cari xərcləri 8,9% artırılması, tikinti layihələrinin büdcəsinin 15% azaldılması, müştərək neft və qaz yataqlarına sərmayə üçün 4,5 milyard dollar ayrılması nəzərdə tutulub.